Hər vaxtınız xeyir olsun. Üçüncü sınağı artıq YouTube kanalına yüklədik. İndi dördüncü sınağın izahına keçirik. 2026-cı il 11-ci sinif buraxılış imtahanına uyğun formatda və səviyyədə olan imtahan sınağıdır. Tam imtahan formatında istər qrammatika, istər söz baxımından eyni formatda və səviyyədə düşən suallardır. Deməli, 7-ci sualdan başlayırıq. 7-ci sualda. Ümumiyyətlə, imtahanda çaşdırılan bir sual var. Cavablarda həm tək, həm də cəm xəbər olduqda, məsələn, həz burada tək xəbərdir, word cəmdir, have cəmdir, was təkdir və ya həm tək, həm cəm xəbər verildikdə cavablarda, yəni bu zaman və ya digər qaydalar deyil. Bu mübtəda xəbər uzlaşmasıdır. Təbii ki, nöqtənin yerinə biz xəbər verəcəksə, mübtədanı nöqtədən əvvəldə, bax bu hissədə axtarmalıyıq. Və bu hissədə mübtəda bir neçə isim var, mübtəda ola biləcək, amma sözünüdən əvvəl bu mövzunun ən təməl və birinci önəmli olan qaydası sözünüdən əvvəldir. Yəni sözünü istər of olsun, istər digər sözünlər, sözünüdən sonra mübtəda axtarmaq olmaz. Sözünüdən əvvəlki isim foundation stone 2 isim yanaşı gəldikdə təbii ki, ikinciyə baxırıq. Onsuz da ikisi də təkdir. Stone tək olduğuna görə xəbər də tək olacaq. Have cəmdir, word cəmdir. Cavab qalır 1, 2, 4. Will be bilirsiniz də gələcək zaman həm tək, həm də cəm xəbər kimi istifadə oluna bilər. Has da, was da təkdir. Cavab qalacaq 1, 2, 4 Y variantı. 8-ci sualda cavablardan görürük ki, sifətin dərəcələridir. Sifətin dərəcələrində göstəricilər önəmli bir rol oynayır. One of üstünlük dərəcəsinin qaydasıdır. Oflu birləşmələr və ya in bizim sinifdə haradasa və ya olduqda üstünlük dərəcəsi verməliyik. Üstünlük dərəcəsi dedikdə most est gəlir zehnimizə. Most est, məsələn, A variantında most est yoxdur, B variantı müqayisədir, C variantı da müqayisədir. E variantı da A-dır. Sadə sual qalır yalnız D variantı, yəni üstünlük dərəcəsi olan bir dənə D variantıdır. Başqa bir variant yoxdur ki, arasında müqayisə aparaq. 9-cu sualda nöqtədən sonra friends cəm isim gəlib. Matchdan sonra bilirsiniz ki, match, little, a little-dan sonra cəm yox, sayılmayan təkkələr və elotdan sonra ümumiyyətlə isim qadağandır. Elot of-dan sonra isim gələ bilər. Many-dən sonra cəm gəlir zaten, cavab D variantı. 10-cu sualda sözünün qaydasıdır. Thousands of, ümumi yuvarlaq ədədlər var. Thousand, min, hundred, yüz. Bu kimi bunları s qoşulduqda özündən sonra of gəlməlidir. Thousands of bərkidilmiş ifadə kimi bir qaydadır. Ona görə B və D variantı gedir. Thousands of children, minlərlə uşaq. In the world, təbii ki, dünyada. Amma burada tərcümə ilə from falan da ola bilər. Amma dünyada minlərlə uşaqlar deyəcəksə, dünyada, dada bilirsiniz ki, indi C variantında ataq. Suffer from bərkidilmiş ifadədir. Ümumiyyətlə, bu mövzuda bilirsiniz ki, önəmli olan hissə, məsələn, axırıncı imtahana afraid vermişdi, sonra nöqtə qoymuşdu. Afraid of, proud of, good at, bu kimi ifadələr düşmüşdü sonuncu buraxılış imtahanına. Suffer ilə də from işlənməlidir. Nədənsə əzab çəkmək, nədənsə əzab çəkmək, əzab içində olmaq from olduğuna görə cavab olacaq A variantı. 11-ci sualda imtahanda şərtdə interrogativ olduqda bilin ki, bu K, M, X qaydasıdır. Yəni köməkçi fe'l, mübtəda xəbər. Məsələn, təbii ki, burada sual sözü, bax belə çəkirəm, yəni bunlar sol tərəfdə qalanlar sual sözüdür, onlarla işim yoxdur. Onlardan sonra K, M, X gəlməlidir. Köməkçi, mübtəda xəbər. Baxıram ki, məsələn, 4-cüdən başlamaq istəyirəm. Daha doğrusu 4-cüdə how long-dur sual sözü. How long-dan sonra you had been, mübtəda xəbər gəlib. Bu olmaz. Had you been olmalı idi. Yəni köməkçi əvvələ keçməlidir. Had you-nun, yəni mübtədanın əvvəlinə keçməlidir. 3-də də həmçinin why sual sözünü kənara çəksək, sual sözündən sonra birbaşa you ilə başlayıb olmaz. You couldn't go, yəni yenə mübtəda xəbərdir. Couldn't you go olmalıdır, köməkçi əvvələ keçməlidir. Cavab qalır 1-2. Deyərsiniz ki, 1-2-də məsələn biri başa düşdük. Can köməkçidir, modal fe'llər də köməkçi ola bilər. Do, did, does, have, zədəmizar kimi. People mübtədadır, witness isə şahidlik etmək xəbərdir. Aha, bu K-M-X-dır. Bəs ikinci cümlədə təkcə xəbər gəlib axı enşüyə. Biz demişik ki, who, what sual sözlərindən sonra əsasən who, what, bir də isim qoşmalı sual sözləri də buna daxildir. Who, what və isim qoşmalı sual sözlərindən sonra təkcə xəbər də gələ bilər. Yəni enşüyə burada təkcə xəbərdir, K-M-X yox, təkcə X da ola bilər əgər sual sözü who, what olsa. Cavab olur 1-2 D variantı. 12-ci sualda baxırıq ki, cavablardan so do I, so to, also bu kimi bu qaydadır, yəni qısa cavablar qaydasıdır. Cümləmiz şərtdə təsdiqdir. Burada iki şey diqqət etməliyik. Təsdiq cümləyə naice, aice ilə cavab vermək olmaz. D variantını atırıq. Batın vəzifəsi nədir? Bat təsdiqi inkara çevirməlidir. Amma burada bat təsdiqi elə təsdiqdə saxlayıb. Burada inkar olmalıydı. B, C, Y variantı qalır. İkinci addım bu qaydada nədir? Köməkçi feili düzgün vermək və üçüncü addım zamanı düzgün vermək. Məsələn, took keçmiş zamandır, amma C variantında do indiki zaman verib. Olmaz. Və burada took feil olduğuna görə feilin köməkçi feili was olmaz. Do, did, does olar. Ona görə Bakı variantı qalır. Təbii ki, köməkçi feil qaydasını bilməlisiniz. Məsələn, Y variantı vermək üçün gələk cavabda da was were olaydı. Yəni to be olmalı idi ki, to be verirsən. Amma normal feil gəlibsə xəbər, bunu do, did, does-a keçirmək lazımdır. Cavab B. 13-cü sualda, deməli 13-cü sualda baxırıq ki, aha, əvəzlik qaydasıdır.
İkinci nöqtədən sonra isim gəlir. Ümumiyyətlə bu mövzuda aslı formanı bilmək işimizi daha da rahatlaşdırır. Nöqtədən sonra isim gəlibsə aslı verəcəyik. Deməli aslı olmayanları hörs müstəqillərə atırıq. Əgər nöqtədən sonra isim gəlməsəydi, o zaman da asılları atacağıq ki, isim yoxdur. Yəni bu formada aslı forma işimizə çox yarayır. Baxırıq ki, birinci nöqtədən əvvəl feil gəlir. Bilirik ki, feildən əvvəl, daha doğrusu feildən və ya sözünlərdən sonra obyekt forma gəlməlidir. It, her də obyekti. Zus da ola bilər. Aha, burada biraz tərcümə lazımdır. Qız götürdü fincanı və held, tutdu onu. Aha, onu, yəni fincanı. Fincan tək olduğuna görə və cansız olduğuna görə hör verə bilmərəm. Hör qadın cinsidir. Fincan qadın cinsi deyil, cansızdır. Və fincan tək olduğuna görə zus onları da verə bilmərəm. Onu tutdu deyə bilərik. Cavab qalır A variantı. 14-də sinonim istəyir bizdən. Accept, qəbul etmək, refuse, imtina etmək. Antonimdir. Begin, start, başlamaq. Təbii ki, bu asan olar yəqin siz üçün. Digər sözlərdə lose itirmək, find tapmaq, close bağlamaq, open açmaq, push itələmək, pull dartmaq. Bunlar antonimdir hamısı. 15-də delay gecikməkdir. Məsələn, make something happen, nəyisə later gecikdirmək və ya sonradan, later, sonradan baş vermək, nəyisə belə etmək. Təbii ki, bu bir C olacaq. 2-də repair təmin etməkdir. Fix 9 marta düşmüşdü, səhv eləmirəmsə, reading answer sualında 5.4 bal verirdi. Fix düşmüşdü, biz repair verməliydik. Fix repair təmin etməkdir. 2 B. 3 olacaq təbii ki, abandon leave, ikisi də tərk etməkdir. 1 C, 2 B, 3 A. Cavab A variantı. 16-cı sualda by the time bağlayıcılardandır. Ümumiyyətlə zaman mövzusunda bağlayıcılar önəmlidir. Birinci onu nəzərə almalısınız. Bağlayıcılar when, while, after, before, by the time, if, till, until, unless. As soon as bu bağlayıcılardan sonra, yəni bu bağlayıcı ilə başlayan bu işarələdiyim yerdə, bu bağlayıcılarla başlayan cümlədə, yəni işarələdiyim yerdə vilişə ləvəzət olmaz. Yəni gələcək zamandan bitmiş forma olmaz. Təbii ki, bu ümumi qaydada 1-2 istisnalar var, amma by the time-da bu keçərli deyil. Qalır ABC variantı və ikinci addım isə tərəfləri uzlaşdırma eləmək. Bu iki tərəfi uzlaşma eləməliyik. Zaman uzlaşması. Zaman uzlaşmasında keçmişlə yalnız keçmiş olar. Məsələn, A-nı atıram ki, finish et keçmiş, do indikidir. Do-nun keçmişi diddir. Keçmişlə indiki olmaz. Həmçinin məsələn B və C variantı qalır. Aha, bu maraqlı qaydadır. Yadınızda saxlayın. İndiki ilə indiki də nadir hallarda ola bilər uzlaşma və keçmişlə keçmiş dəqiq olur. İndikilər və keçmişlər arasında qalsaz imtahanı mütləq keçmişi verin. Hər zaman keçərlidir. Keçmiş zaman hər zaman düz olur. B variantını çox dərinə getmək istəmirəm. Yəni indiki nadir hallarda olur. Keçmiş olan yerdə indikiləri verməyin və ya B də deyə bilərik. İndiki sadə ilə indiki bitmiş düz gəlmir tərcümə baxımından. 17-ci sualda we had lunch at restaurant you recommended yesterday. Aha, burada artıq restoran sayılan tək isimdir. Sayılan tək ismi boş qoymaq olmaz. Y variantının ikinci tərəfinə atıram ki, restoran sayılan tək ismi ya E'si ya da Z'si olmalıdır. Yeməklərlə, məsələn, breakfast, lunch, dinner, bunlarla artikel işləmir. Amma bunların əvvəlinə sifət gələndə, bunların qaydası biraz qəribədir. Bunların əvvəlinə sifət gələndə good lunch falan, o zaman E artikli ortaya çıxır. Məsələn, had lunch, amma had a good lunch. Burada sifət olmadığına görə E artikli olmayacaq və ya artikli olmayacaq, boş verəcəyik. Qalır A-la D variantı. Biz qəlyanaltı etdiyi restoranda, sizin dünən məsləhət gördüyünüz restoranda. Burada artıq restoran məlumdur bizə. Sizin məsləhət gördüyünüz restoranda. Bizə deyəndə ki, yəni cümləni deyən adam bilir hansı restorandan danışır. Ona görə Z artikli bilirsiniz ki, məlumluq artiklidir. Cavab A variantı. 18-ə passive voice-ə keçirməli. Bir cümləni, şərtdə bir cümlə verilirsə, biz bu cümləni passive keçirməliyiksə 3 addım var. Birinci addım xəbərdən sonra gələn, yəni tamamlığı başa gətirməliyik, mübtədaya gətirməliyik, D-də gəlməyib. İkinci addım zamana diqqət etməliyik. Xəbərdə et keçmiş zamandırsa, A-dakı is indiki zamandır, Y-dəki has indiki zamandır, qalır B-ci. INC nə zaman verilir? Şərtdə də INC olarsa, yəni davam edici forma olarsa şərtdə, burada məsələn bu hissədə INC olsaydı biz INC verərdik və ya burada həvəsət olsaydı biz də həvəsət verərdik. Yəni bitmiş forma verərdik. Amma nə INC var, nə həvəsət. Ona görə INC vermək olmaz. C-ni də atırıq, cavab qalır B. 19-cu sualda W ilə olan sual sözləri ortada gəldikdə, nöqtələr ortada gəldikdə, nöqtədən əvvəl canlımı, cansızmı? Yəni o qaydaya baxırıq. Yəqin ki, deyərkən başa düşdüyünüz qaydadır. Book cansızdır. Cansızlarla which ya da that verməliyik. Burada that yoxdur, which var. Olmaz. Məsələn, Y variantı niyə olmaz? Whom-dan əvvəl canlı gəlməlidir. Yəni daha doğrusu cansızdan sonra whom gəlməz deyə bilərik. Whose-dan dərhal sonra isim gəlməlidir. Burada I mübtədadır, əvəzlidir daha doğrusu. What-dan əvvəl ümumiyyətlə isim qadağandır. İstər canlı, istər cansız. Who da cansız yox, canlının təyin edir deyə cavab B. 20-ci sualda cavablarda bir feilin müxtəlif formaları olduqda imtahanımızın bir sualıdır. Bir feilin müxtəlif formaları olduqda normal, anormal dediyimiz bizim öz şagirdlərimizin aramızda və ya birinci, ikinci, üçüncü qrup kompleks objekt, mürəkkəb tamamlıq dediyimiz mövzu olacaq. Ask üçüncü qrup feillərdəndir, yəni normal feildir, normal qaydaya uyğun olaraq normal feillərdən sonra to gəlməlidir, cavab Y.
21-ci sual. Şərtdə komplet və ya şərtdə komplet olmasa belə, şərtdə bir cümlə verib, ardıca ikinci cümlə veriləndə, ikinci cümlələr ingilis dilində hər zaman mübtəda xəbər olmalıdır. Bu MX qaydasıdır. Mübtəda xəbər olmalıdır ikinci cümlələr. Hətta burada sual işarəsi olsaydı belə, yenə də ikinci cümlələr hər zaman mübtəda xəbər olmalıdır. Məsələn, A variantında do, did, does, köməkçi, prepare xəbər, bu ümumiyyətlə öz-özlüyündə yanlışdır. Köməkçi xəbər, təkcə xəbər, mübtəda, who əgər mübtədadırsa birbaşa xəbər gəlməlidir, prepare. Who prepares və ya, yəni köməkçi did-lə ümumiyyətlə do, did, does-la feil yanaşı gəlməz ingiliscəsində. Arasına mübtəda girməlidir köməkçi kimi. Köməkçi mübtəda xəbər olmalıdır. O olsa belə yanlışdır. Yəni təkcə xəbər lazımdır mənə ki, köməkçi feil xəbər lazım deyil. Məsələn, B variantına baxın. I had, mübtəda xəbər. Belə variant götürməliyik. Məsələn, C-də də has she, o she has olmalıydı. Y-də də do you yox, you plan olmalıdır. Do-ya ehtiyac yoxdur. Yəni, MX veririksə, mübtəda xəbər veririksə, deməli, əlimizdə qalır B-D variantı. D variantında want to know-dan sonra zət bağlayıcı gəlməz. 3 dənə feil. Ask, want to know, wonder. Bunlardan sonra zət bağlayıcı gəlməz, cavab B. 22-də countable, yəni sayılan isimləri istəyir bizdən. Deməli, sayılmayanları atmalıyıq. Məsələn, knowledge, elm, milk, süd, mayələr sayılmır. Juice, meyvə şirəsi sayılmır və ya icisi ilə bitən physics, elm fən adları sayılmır. Butter, yağ qidadır sayılmır. Deməli, burada da rice, düyü sayılmır. Cavab qalır A. Animal, heyvan sayılır. Sportsman da insanlar təbii ki sayılacaq. Keçirik readingə. Hər sınaqda dediyim kimi yenə deyirəm ki, readingin qapallarını yox, açıqlarını izah edəcəm. Çünki mətni oxumadığıma görə həm çox vaxt aparacaq, həm də ki, qapallar zaten izahatı elə bir şeydir ki, yəni qapalları hər mətnin özünə görə izahatı var. Ona görə yəni buradan sadəcə öyrənsəz söz tərcümə qabiliyyəti öyrənə bilərsiniz. Onu digər videolarda zaten tətbiq eləmişik. 27-ci sualda preserve feilinin paragraf 3-dən sinonimini, bax bu məsələlərə diqqət edin. Sinonimini axtarırıq. Preserve qoruyub saxlamaqdır. Adətən bunun sinonimləri conserve, maintain, bu kimi. Save, protect də biraz məna dəyişikliyi ola bilər, amma əsasən conserve, maintaindir. Bizim söz kitabçamızda da lüğətimizdə şagirdlər bilir. Fail veribsə, deməli fail verəcək. Paragraf 3-dən axtarırıq. Aha, deməli tradition, but also about, aha, keep də ola bilər burada. Bir dəqiqə əvvəldən yenidən baxaq. Choose. People keep. Aha, insanlar keep saxlayır, onların mədəniyyətini diri. Aha, buradakı saxlamaq, ümumiyyətlə sözü verərkən cümlədəki kontekstinə, mətnə uyğun olan mənasına baxmaq lazımdır. Bəli, buradakı saxlamaq mədəniyyətlərini diri saxlayırlar, yəni qoruyub saxlayırlar mənasında olduğuna görə burada keep olacaq cavab. Bəli, keep özdə. Əgər məsələn keeps olsaydı s atmalıydıq. Kept olsaydı keçmişdə biz onu ana formaya çevirib keep yazmalıydıq. Bəli, burada keep olacaq. Yəni çünki 27-28 sualların cavabı ana formada zaman və şəxs şəkilçiləri atılaraq verilməlidir. 28-ə baxırıq. Paragraf 1-dən istəyir, biraz böyüdək. Bir tədbir haradakı insanlar çalışırlar, qazansınlar. Yəqin ki, bu yarışmadır. Ümumiyyətlə definitionda en artiklı və ya z-lə, isimlə başlayana isim, to-la başlayana feil, ing və ed-lə başlayan definitiona sifət verməliyik. Bu texniki məsələn qəti şəkildə unutmayın. Yoxsa başqa nitq hissəsindən uyğun olan söz verərsiniz, səhv olar. Bir tədbir haradakı insanlar çalışır, uçsun. Yəqin ki, yarış olar. Paragraf 1-dən deyir. Yarış sözü adətən competition, contest falan bunlardır. Deməli, axırdan başladım axtarmağa. Event, aha, bu da ola bilər. Bu da tədbir. Biraz ümumi mənalı sözdür, amma yarış mənasında da istifadə olunur. Digər sözlər, competition, yox. Competition olan yerdə artıq event vermək olmaz. Event biraz tədbir mənasında yarışma kimi olur, amma competition bildiyimiz yarış, qalib gəlmə mərhələsi olan, yəni birinci yerə çıxma, məsələn bu kimi qalib gəlmə mərhələsi olan söz olduğuna görə competition olacaq. Məsələn celebration da qeydiyyatda, amma burada udmaq üçün yarışmaq söhbəti yoxdur. Nəyisə qeydiyyatı ola bilər. Competition isə bildiyimiz udmaq üçün yarışma hesab olunur və cavab olacaq competition. İki söz dəyişiminə baxırıq. 29-cu sualda women watch, qadınlar izləyir rəqsləri, closely, daha yaxından və. İki söz dəyişərkən şəkilçinin üzərində saxlayıb dəyişəcəksiniz. Bu boşluqda sizə verilən hissədə sadəcə o hissəni kopyalayıb köçürüb iki sözü dəyişərək götürəcəksiniz. Baxaq mətndən axtaraq hardadır. Women watch, mətni oxumadığıma görə biraz vaxt ala bilər. Üzürlü sayarsınız. Deməli burada. Aha, deyəsən 3-cü paragrafın 1-ci cümləsidir. Closely and, deyəsən and-dən sonra verməliyik. Bəli, and-dən sonra. And-dən sonra bu hissəni verəcəyik. Deməli, to choose-dan, deməli, the found, the most attractive. Attractive, charming var, cəlb edici. Hətta burada handsome da vermək olar. Çünki mətni tərcümə edərkən deyir ki, choose. Qadınlar seçirlər kişini, onların deyir most attractive, cəlb edici hesab elədikləri kişiləri. Məsələn, hesab elədi, find, tapmaq, burada hesab eləmək, consider vermək olar və ya think, düşünmək də vermək olar. Attractive, charming vermək olar. Charming yazılır, cəlb edici və ya handsome, yaraşıqlı da hətta versək. Çünki bu xarici görünüş mənasında olduğuna görə
hesab etmək olar, amma charming olsa daha yaxşıdır, cəlbedici mənasında. Cazibəsi olan, yəni. Choose, select vermək olar, seçmək mənasında. Pick də, məsələn, yerdən toplamaq, pick up, məsələn, toplamaq mənası var. Pick-in kimlərinsə arasından nəyisə seçməyin də mənası pick olduğuna görə choose, pick və ya yəni p-i-c-k yazılır və ya select vermək olar. Burada mən yerinə seçirlər deyir kişini, onların cəlbedici kişini burada male də vermək olar, male, yəni erkək də belə deyək bizim Azərbaycan dilinə uyğun olaraq, yəni kişi cinsi mənasında male vermək olar bu formada. Təşəkkürlər diqqətiniz üçün.